Təqvimlə yaddaşımız təzələndi. Bürclərlə günümüzü necə daha yaxşı, daha pozitiv keçirəcəyimizi öyrəndik. Və elə ənənəvi rubrikalarımızdan biri də mətbəxdir ki, mətbəxi də unutmuruq. Və elə səhərin bu saatında, belə deyim, nəysə, gün ortaya və yaxud da axşama yemək hazırlamaq istəyən xanımlarımız üçün də bir fikir olacaq. Kişilər də ola bilər. Sən niyə unutursan bəzən bəlkə bizim aşpaz kişilərimiz var ki, özləri hazırlamağı sevirlər. Bizim artıq bugün yeni mövsümdə üçüncü təqdimatımızdır, verilişimizdir və ilk dəfədir biz mətbəxi təqdim edirik bu yeni mövsümdə. Bu dəfə nə olacaq? Almalı, lobyalı, ətli salat. Necədir sənin üçün? Çox maraqlı. Yaxşı səslənir, maraqlı səslənir. Öyət dadı necədir? Öyət deyəndə biz görə bilməyəcəyik, biz sadəcə izləyəcəyik, baxacaq, amma dadmağa qalsa görəcəyik. Baxıb hazırlayandan sonra dadım bilə bilər. Sabahınız xeyri olsun Teleseher izləyiciləri. Bu mövsümdə də, yeni sezonda da sizləri salamlayırıq və təbii ki, Teleseherin ən dadlı, ləzzətli, rəngarəng rubrikalarından biri mətbəx efirdədir. Gördüyünüz gözəl məkan Novxanı Qarnı restorandır. Bugün bizə İlhamə xanım nə hazırlayacaq? Sabahınız xeyir olsun. Sabahınız xeyir. Xoş gəlmişsiniz. İki salat düzəldəcəyəm. Birincisi alma salatıdır. İkincisi can əti ilə qırmızı lobyanın gözəl bir salatı var. Onu hazırlayacaq. Birinci alma salatımdan istəyirəm başlayam. Elə isə başlayaq. Başlayam. Alma salatımız hazır oldu. Eyni sürətlə də biz ikinci salatımıza başlayırıq. Biz prosesi xanımlarımıza, bizi izləyən tamaşaçılarımıza izah eləyək. Əti və biberi qızardırıq. Dərin bir qaba boşaldırıq. Lobyanı vururuq ona. Keşnişi doğruyuruq, narınlarını doğruyuruq. Qozu vururuq. Soğanı sıxıb çıxartırıq, vururuq ona. Ayrıca da zeytun yağında biraz sos düzəldirik. Əti və biberi qızartdıq, ondan sonra lobyasını qarışdırdıq, sonra keşnişini əlavə elədik, qozunu əlavə elədik, xırda doğranmış qoz və orada da ayrıca sos hazırladıq. Deməli, 7 qaşıq zeytun yağıdır, 2 xorək qaşığı da alma sirkəsi, 1 diş sərimsaqdır, 1 çay qaşığına qədər duzdur. Bunları qarışdırırıq və salat əlavə eləyəcək. Dadlı, ləzzətli salatlarımız hazır oldu. Bugünlük İlhamə xanıma təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun. Əllərinizə sağlıq. Çox sağ olun. Təşəkkürlər. Biz isə bax belə ləzzətli salatları hazırlamaq üçün bu rubrikamızı sizə təqdim edirik. Sabahınız xeyirli olsun dostlar. Sağ olun.